İnsan ağları qurumu olan Ahrazın Türkcə Ahraz Pod podcastini dinləyirsiniz. Bu podkastlarda çalışacağıq İrandakı Azərbaycanlı türklərin insan ağlarının son durumunu sizlərə çatdıraq. Ahraz Podu dinləyirsiniz. Salamlar, bu gün göç haqqında danışacağıq. 1-ci epizodumuzda iç göç və sonradan da Bir sonraç epizodumuzda xarici göç haqqında danışacağıq. Sosioloji üzrə mütəxəssis olan Ural bəy bizimlədir. Ural bəy, salamlar, xoş gördük. Necəsiniz? Salam Sənin bəy, çox sağ olun. Xoş gördük. Siz necəsiniz? Sağ olun, sağ olun. Məndə yaxşıyam. Aldığımız bu feedback-lərə görə mənim o uzun, uzun seminar çimin, o hüquq maddələrini saymaqdan və o ciddi danışmağım çox e, yorucu görülürlər dinləyicilər. Ona görə bu gün səy eləyəcəyəm daha çox dinləyici olam, yorum Çox az verəm sizi dinləyəm. Xüsusilə bu gün haqqında arayışlarımız olubdu. Eee daha çox öyrənək sizdən. Və ə, birincisi başlayaq köçün tərifinlə, köçün tarixçəsi ilə. Bu detallarına getməzdən öncə bir tərif əvvəllə ortaya qoyaq və məsələnin bir tərifini ortaya qoyaq. Köç ə, nədir və tarixçəsi necə olubdu? Bunu sizdən eşidək. Sonra da başqa suallar istəyəcəyəm. Muhacirat və ya köç məsələsi tarix boyunca var olan bir məsələdir. Çox təriflər də verilibdi bu məsələ ilə bağlı. Gərçi bir-birindən də çox fərqli təriflər dəyillər. İnsanların fərdi olaraq ya da cəmi olaraq toqlu bir şəkildə bir coğrafiyadan başqa coğrafiyaya hərəkət eləməsi. Əslində göç bir cəmiyyəti hərəkət, nüfusun, cəmiyyətin hərəkətidir bir coğrafiyadan. Burada insanların yenə fərd olaraq, ailə olaraq, qruplar şəklində, hətta kütlələr şəklində öz yurdunu öz yurdunu yuvasını, evini, vətənini tərk edib başqa ayrı coğrafiyalarda, yurdlarda iqamət etməsi deməkdir. Bu ola bilər ki, daimi olsun, ola bilər ki, keçici olsun, müvəqqəti olsun. Yəni uzun vadəli ola bilər, qısa vadəli ola bilər, daimi ola bilər, müvəqqəti ola bilər, fəslə ola bilər. Bu tərifləri daha da çoxalda bilərik, bunun üstündə çox da danışa bilərik. Bu gün bəhs elədiyimiz, bu tartışdığımız miqrasiyyət göç məsələsi əslində sənaye inqilabından sonra daha çox mübahisə olunan bir şeydir. Yəni toplumların, cəmiyyətlərin sənayiləşməsi ilə şəhərlərin böyüməsi ilə Yeni şəhərlərin, təzə şəhərlərin qurulması ilə insanlar kəndləri buraxıb, kəndlərdən çıxıb kənd işlərini, əkinçiliyi, heyvandçılığı buraxıb şəhərlərdə sənayiyə, ticarətə, xidmət işlərinə, işlərində, deyək ki, işləmək üçün miqrasiya etməsi mübahisə olunur. Yəni sənaye inqilabının bir məhsuludur bu gün danışdığımız muhacirət məsələsi e, son olaraq da bunu deyim ki, e, toplumlar, cəmiyyətlər hər nə qədər sənayiləşirlər, baxdığımız zaman son 200 il, 300 il içə, içərisindəki bu e, tarixə e, toplumlar hər nə qədər ki sənayiləşirlər, e, şəhərləşirlər, muhacirət və cəmiyyətlərin hərəkətləri də o qədər çox alır. Mən bunu düşünürdüm padişah Zəbti Vəli mamışdan qabaq sizə soruşam Bu olğu həmişə birincisi kənddən şəhərəmi olur, yəni şəhərdən kəndə olmurmu? Birincisi bu. Bunu da buna görə soruşuram ki, dün belə bir alqı var ümumiləşlə ki, sənayiləşmədən sonra gələn bu miqrasiya, yəni bu şəhərləşmədən sonra gələn miqrasiya, göç ə usulan pozitiv olaraq alqılanır. Yəni dünyanın hər yerindəki, yəni daha gəliş az yerləşmiş bir yerdən daha çox gəlişmiş bir yerə gedən bir insan hər halda daha yeni, daha gözəl bir həyat qurur orada. Belə bir müsbət alq olur. Yəni bunun bunun sənayiləşməni tamamilə tamamlamayan, yəni daha o sənayiləşmədə dalı qalan, o sənayiləşmənin hızına yetişənməyən eee 3-cü dünya ölkələri, İran kimi tamamilə təsiri yoxd olmayan, tə, yəni gelişməmiş olan ölkələrdə belə bu göçün ə, pozitiv bir olqusu mu var? Yəni çətdən şəhərə gedəndə lüzumən yağçı bir həyatı qurur bu insanlar. Qurmursa bu olğular necə neqativ etchilər doğurur ə, və ə, nə məsələlər yaradır? Ə, əvvəldə bunu deyim ki, göç tarixinə baxdığımız zaman göç, miqrasiyalar, köçlər sadəcə E, kətlərdən şəhərlərə olmayııbdı. Lap çox yaşa yaşanan göçlər kətlərdən şəhərlər olur. Kiçik şəhərlərdən böyük şəhərlərə. Hətta böyük şəhərləri ki iqtisadi vəziyyəti biraz dalıya gedir, biraz e, böhranə girir, böyük şəhərlər başlayır özləri miqrac verməyə. Göç köç göndərir. Yəni şəhərlər arasında da ola bilər bölgələr arasında da ola bilər və ölkələr arasında da ola bilər. Hatta son illərdə dünyada belə bir e, olğu yaşanır ki, böyük şəhərlərdən insanlar artıq çıxır və kətlərə, şəhərin ətrafındakı təbiəti yaxçı olan yerlərə gedirlər. Vilalar tikirlər. Bu geri dönüş, geri qaydış göçləri, miqrasiyətləri olaraq adlandırılır. Bu bu məsələ bir ikinci məsələ ki, dediniz o pozitiv və ya müsbət nəticələri və ya pozitiv mənfi e, negatif mənfi nəticələri məsələsində də miqrasiyanın hər iki e, nəticələri və ya sonuçlarını da müşahidə edə bilərik. Yəni miqr göndərən şəhərlər və ya bölgələr bunun neqativ e, şeyini yaşaya yaşayırlar gənəldə nəticələrini. Miqr alanlar bunun həm pozitiv, həv, həm də həm neqativ nəticələrini yaşayırlar. Yəni baxınız, dünyada bu gün dövlətlərin də lap çox maraqlandığı məsələ cəmiyyət məsələsidir. Cəmiyyət nə qədər çox böyük bir zərərdir. Yəni bunun həm mənfi, neqativ, həm də müsbət ya da pozitiv nəticələri, sonuçları mübahisə oluna bilər. Düzdür. Və sənayiləşmənin və rəsmi simvolu kimi olub gəymiş şəhərləşmə, inkişaf, bəli, 3-cü dünya ölkələrində bu proses, bu muhacirət prosesi məxusan İran'da rəsmiən getdikcə bir kabus kimi bir şey olur və ya bir bombəstə gedir dəyər bir yerdən sonra. Vəçün bu olqunun hey mərkəzə tərəfə getdiyi və bu mərkəzdə bu müəssisələrin bu muhacirəti, bu muhacirət kapasitasını, zərfiyyətini daşıya bilmədiyini görürük. Bu yüzdən də muhacir edən insanı ki, bilirsiniz, daha biraz qırılqan, daha zərif və hüququ daha tez pozula bilən bir insan, çünki hep, yəni öz vətəninə şadır yeri nötürüb gedir, macərat edir məqsədə. Bu insanları alıb orada inteqrasiya etməyində çox-çox problem görürük və İranda rəsmiən bu kabusa dönüşür bir yerdən sonra. Çünki dediyim kimi o müəssəsələr ki, qərardı bunları ağırlayalar, bunları inteqrasiya eləyələr, bunları şərən ən azından bunu görürəm. Bilmirəm sizin nəzərinizdə eynidir, qavrazlaşırsınız. Və bu şəhərləşmə olqusu hər halda İranda bu sənayiləşmənin daha çox Helloistan ləngirə yetişmədiğü üçün və üçüncü bir ölkə olduğu üçün bu artı ölkələrində və ya gəlişmiş ölkələrdəki kimin e, nəticə vermir göç. Yəni İranda fərqli bir İranda və ya gəlişməmiş ölkələrdə fərqli sonuclar görürük. Biraz da sonuclar haqqında istəyirəm e, bunu danışaq göçün və məxsusən İrandakı olan ya İranlıçı göç olgusunun İran içindəki göç olduçuğunun sonuclarından danışaq. İranda e, hər ölkənə əvvəldə bunu deyək ki, göç və ya miqricət o hərəkətləri, nə, sonucları fərqli ola bilər. İranda da çox fərqli bir olğu yaşanır. İranda son yüz illə baktığımız zaman, yəni məşrutiyyət inqilabından sonra o kütlə kütləvi miqricətlər mənə görə bunun müxalif olanlar da ola bilər. Hı -hı. Amma mən e, miqricət məsələsini araşdıran, e, incələyən birisi olaraq Məşrutiyyətdən sonra İran'da ilk kütləvi köçülər, miqərlər siyasi səbəblərdən başlayıbdı kütləvi köçülər. Və bunun da e, lap çox, yəni miqərl e, yaşandığı bölgədə baxdığımız zaman Azərbaycan. İndi belə bir şey var. Məşrutiyyət inqilabına qədər Təbriz, Azərbaycan İranın lap gelişmiş iqtisadi məna da lap gelişmiş bölgəsidir. Necə olur ki, daha gelişmiş bir iqtisada sahib olan bir bölgədən, bir məntəqədən bu qədər miqrasiya baş verir. Bunun səbəbi siyasi səbəbdən sonra başqa bir şeydir. Yəni bu məşrutiyyətdən sonra xüsusən Riza Pəhləvinin, bazarının əsnafi, Təbriz bazarının əsnafı, Təbriz bazarının tacirləri, bazərqanları, tüccarları muhacirət eləyir. Yəni sərmayə göçü yaşanır. Ondan sonradı ki, başlayır deyək ki, o o işsizlik, iqtisadi vəziyyətin pisləşməsi ilə işsizlik göçləri başlayır. Yəni bunu demək istəyirəm, son 10 100 ildə İranda yaşanan muhacirətlərin hamısı, xüsusilə o lap başdakı muhacirətlər iqtisadi səbəblərdən dəyir dan çox siyasi səbəblərdəndir. Yəni bilərək bunu eləyiblər. Bir öz e, siyasi plan əsasında bu görülübdü. Yəni e, İranın bir bölgəsini boşaltmaq, bir bölgəsini zəiflətmək üçün, məsələn, məsələn yox elə Tehranı gücləndirmək üçün e, İranın cəneyindəki bu şəhərdə e, Əhvazdakı o judu mərkəzə daşır, Azərbaycandakında da yenə oraya daşır. Uzun-uzun danışla bilər bu məsələ. Çox Hı -hı. çox əhəmiyyətli bir məsələdir bu. Niyə bunu elədilər və bunun nəticələri e, nələrdir? Bilmirəm de de dediyinizə cavab verə bildim Hı -hı. ya yox. Yox, sağ olun, təşəkkürlər. E, və bu məsələni daha çox cəlb eləyir çünki dediyiniz kimi bir başlanğıcda da dediyiniz kimi müxalifət çox olduğu kimi məsələyə belə baxmaq istəməyən və ya baxmayan da çoxdur. Yəni bu qədər dərininə getməyən ə, insan da çoxdur. Qəsdən və ya səhvən və ya təsadüf, yəni bu qonuyu təsadüfi bilən, bu mühazirəti təsadüfi bilən və ya başqa mövzulara yüklənən ə, insanlar da çoxdur və bu mövzuya daha çox bu qüdrət ilişkilərində mərkəzciyyətli siyasət mövzusuna baxdığımızda Ə, təhadə dərinin daha da, dərin, da cəlbi olur mövzu. Toplumun gedişatında İrana baxdığımızda, bu toplumun gedişatında qabağa gəldikcə son 100 ildə dövlətin bəzi yerlərdə açıq şəkildə bu, mühacirət məsələsi üzərindən cəmiyyəti qarışdırmaq, cəmiyyəti dağıtmaq, cəmiyyəti o asimilasionun sürətini çoxatmaq üçün cəmiyyəti bir-birinə qarışdırma, iç içə gəydirmə e, şey, yəni etnik qrupları, fərqli milliyyətləri bir-birinə e, deyək ki, qaynaşdırma siyasətlərinin də biridir muhacirət əslində. Bu bu, bu da detallı danışla bilər. Yəni siyasi idir dediyim zaman biri də budur. Ancaq dediyim kimi bunun təbii deyə biləcəyimiz ki, o muhacirət e, yaşanır. O, o da e, var idi İran'da. Dövlət dövlət İranda həm Pəhləvi dövləti, həm Cümhuri İslamı hər ikisi də mü təəssüfənə muhacirat məsələsində doğru düzgün bir qurumlaşma, yəni sazmanlara sahib deyil. Ki eləyə bilsin muhacirəti orqanizə eləsin. Eləyə bilsin bu muhacirat edən milyonlarla insan iki hərəkət eləyir, fərqli el şəhərlər, ustan Bunların hələ mən kültür, dil məsələsinə Hı -hı. çox girmirəm ha. Sadəcə bunların o inteqrasiyon, yəni bunların uyumunu, bunların getdikləri yerdə e, o toplumla rahatlıqla irtibat qura bilmələrini, orada həyatlarını. Bunu İranda heç bir dövrdə mən bu günə qədər görməmişəm. Mən dövlət bunu e, görmür. Atır bir tərəfə. Buna əhmiyyət vermir. Hətta bunu deyim mən sizə. Buna bir daha bir misal vermək istəyirəm. Bu gün İran'da e, Mərkəz Əmarı İran, İran Statistik Qurumu. Mərkəz Əmarı İranın e, o cəmiyyət e, şeylərinə baxın, amarlarına baxın. İran'da cəmiyyətin və ya şəhərlərdə, ondan sonra ustanlarda cəmiyyətin çoxalması və azalmasının səbəblər yazır. Bu səbəblərdən miqrasiya məsələsinə baxırıq, çox üstündə durulur. Hı hı. Olsa da deyər ki, bir yerdə bir miqhadirət məsələsini bunlar həll alırlar. Miqhadirətin səbəblərinə değinmir. Bəs miqhadirətin səbəblərini də mən İran statistik qurumu, mərkəzi amarın şeyinə baxıram, e, amarlarına baxıram, məsələn miqhadirətlə bağlı. Miqhadirətin səbəblərində məsələn quraqlıqla bağlı, su ilə bağlı heç bir faktor yoxdur. Yəni nə nəzır bir e, uzmanlıq, təxəssüsi bir mərkəzdir ki, eləyə bilmir miqhadirətin məsələn ə e, səbəblərini doğru düzgün e, araşdıra bilsin. Yəni böyük bir nüksan var İran'da. Bu nüksanı biz e, ölkədəki miqrasiyətin böhranlı şəraitə gəlib-gətişməsində e, təsir olduğunu rahatlıqla deyə bilərəm. Bu parçası hazırlaşmamışdan qabaq bir cüz ip axırdım internetdə. Çox az bu bu qonuya e, işarə edilib, üstündə durulubdu. Hər halda bu da bununla lerceləbilər çü bu ya millət homojen görən yani, hamona bir görüb ya, bu göç etmişlərin bir-birinə qarışmasını falan filan nəzərə almırlar. Heç bu olğuları nəzərə almırlar, daha çox üstündə durmurlar çünki necə ki, yəni bir kimlik altında toplamaq istəyirlər hamının və hər iç göçün bir mənası qalmır o 100-dən bu insanlara. Daha çox o ikinci də bu ola bilər ki, bu dediyiniz kimi qurumlar inteqrasiya və ya o topluma bu insanları qazandırmaq yerinə, o yəni yeni toplumlara qazandırmaq yerinə ə, daha çox inteqrasiya olmadığı üçün asimilasiyaya dönür. Yəni asimilasiyona dönür bu sürət. Eee bu göç edən insanların da ə də həçox təhqir olunduğunu görürük etini yəni başqa mədəniyyət açıdan baxarsaq başqa yerlərə ged gedəndə başqa mədəniyyərlə üzləşəndə o üst kültürün yəni o, o köçəttiklərinin məqsədin kültürünün təhqir altında qaldılar, yəni cisimillasiyaya məruz qalırlar və bunu da göstərmək hər halda bir neqativ e imaj yarada biləcəyi üçün bir dövlətə hər halda onun içində az işlənmiş ola bilərlər bu cüz. Göç, i̇ç göçü mən belə düşünürəm. E bu haqqda asimilasiyondan danışdıq. İnsanların e ins, yəni etnik diskriminasiya, nasion tab izi doğuran məsələlər də olur bu cüzsündə. E o o yüzden insan ağlarına dönmək istəyirəm və bu cüziyatına keçmək istəyirəm biraz. Yəni insan ağları pozuntuları mən hətta bir bilinc misal vurdum baxdı. Yəni asimilasiyon və o assimilyasyonun doğurduğu etmik təbiiis bunlardan biridir sadəcə məncə. Bu dedikdə sim kəndlərin boşalması, bilməm çevrə, ətraf mühitin aradan getməsi, daha cilkinləşməsi, bu göçlərin olgusunun ə, münəzzəm bir şəkildə sazlandığı olmadığına görə bundan haqqında danışa bilərsiniz. Sizin nəzərinizdə bu innsan axınları qonusunda göçün, iç göçün yeri nədir? E, əvvəldə bunu demək lazımdır ki, Hı -hı muhadirət və ya köç insan bir insan qıdı. Yəni muhadirət eləmək bir haqqdır. Bunu biz həm məsələn eləmi cəhani hüququ bəşər ki deyirlər, evrensel insan hüquqları bildiriğəsi və ya məntaqii məsələn Avropanın insan hüquqları o sözləşməsində hamısında görə bildik. İnsanlar bu haqqə sahibdilər ki, özgürcə istədikləri yerdən hər hansı bir səbəbdən qaynaqlanaraq yaşadıkları bir bölgeden, bir şehirden, bir kätten başka bir yere muhacirət eləsin. Bu bir insan haqqıdır. Hı hı. Yəni köç-köçə bu perspektivdən baxıla bilər əvvəldə. İkinci məsələ budur ki, muhacirətin nəticəsində ortaya çıxan bəzi sonluqlar ki olur. Xüsusən neqativ, mənfi sonluqlar. Bu mənfi sonluqların şeyindən də, perspektivindən də, yəni insan haqqları məsələsinə baxa bilərik. Məsələn deyirəm, çox uzatmadan. İnsan haqqları bütün bu insan haqqları bəyannamələrində deyir ki, insanların sağlamlığı, təmiz, məsələ evlərdə oturmaya haqqı var. Muhacirət edənlərin əksəriyyəti getdikləri yerdə bu haqqa sahibdirlər. Nə mənadır bu? Məsələn haşiyələr, haşiyə nəşiyini dediyimiz şey, gecə qondular. Heç bir sağlamlılı bir ə de if ort if yoxdur bu bu məntəqələrdə. Yəni miqaçilətin səbəb oldu lap böyük məsələ, lap böyük məsələ haşiya məsələsidir. Haşiya neşeyinin məsələsidir. Haşiya neşeyinin də lap böyük bariz gör, görüntüsü və ya o e, görünüşü evlərin sağlıksız olmasıdır. Evlərin tə, güvənilir olmaması, evlərin bilmirəm bu insan hüquqları ihlali Yenə bu haşiyələrdə, şəhərlərin haşiyələrində meydana gələn bu salıqsız e, məskun yerlər, haşiyənin bu bölgələr, bu bölgələrdə yaşayan uşaqların haqqları, bu bölgədə yaşayan qadınların haqqları, bu bölgədə yaşayan insanların insanlar iki, əksəriyyətən iş tapa bilmirlər. Çoxluğu iş tapa bilməyə iş haqqları. Bu bölgədə yaşayan insanlar E, i̇ctimai bir sıra haqqlar, ictimai refahdan yoxsun olmaları insan haqqları ilə bağlıdır. Bu bölgədə yaşayan insanların təfrih, əylənmələri e, ki, eləyə bilmirlər, yenə insan haqqları məsələsidir. Bu bölgədə yaşayan insanların, eee, iqtisadi, ictimai, mədəni, eee, hətta siyasi, hətta siyasi. Baxın, e, məsələni sadəcə iqtisadi olaraq görməy Teorilərdə, nəzəriyalarda da bu var, güc mühacirət nəzəriyyələrində. Bir toplumda siyasi olaraq sui-istifadə oluna biləcək. Baxın, sui-istifadə hər hansı bir ideoloji tərəfində olursa olsun, iqtidarlar, dövlətlər, heçbilər, e, terror qrupları, terroristlər nə qədər sui-istifadə oluna biləcək e, qruplar, şəhərlərin haşiyəsində yaşayan qruplar, haşiyənəşinlər Yəni bu bu da eyni zamanda bir insan haqqlarının ehlialı bir məsələsidir. Yəni hansı şeydən baxsız baxın, miqrasiyə ilə insan hüquqları iç-içə bir məsələdir. Ki bunun dediyim kimi ictimai, mədəni, fərhengi ya da hər boyuttan saatlarla, günlərlə eləyə bilər ki, e, mübahisə eləyək. Təşəccürlər, çox gözəl qonullara değindiniz. İrandakı azərbaycanlı türklərin haqqlarını qoruma qurumu olaraq, təbii ki, spesifik olaraq Azərbaycandakı olan vəziyyətdə da daha çox maraq göstəririk biz. Və istəyirəm bilək ki, orada köç hərəkətləri necə təsir alır? Keçmişdən günümüzə bu olgular necə dəyişibdir? Bu gün nə vəziyyətdədir? Əbu Azərbaycan bu köçün bu köç qonusunun nə qədər etişi altında olduğu, nələr yaşayıbdı, nə qədər mənfi nə qədər pis şeylər olub da Azərbaycan. Cənnə bunun altını çizmək istəyirəm. Çox önəmli bir məsələdir. Son 100 ildə lap çox miqrac göndərən ustan və ya mənteqə şərqi Azərbaycandır. Şərqi Azərbaycandan sonra Qərbi Azərbaycan, Ərdəbil Zandjan, Həmidan bular gəlir. Yəni bu e, bu gün İran'da mövcud olan rəsmi statistiklər və ya ammaların göstərdiyi şeydir. Yəni bu bir iddia deyil. Niyə Azərbaycanında sənayiləşmə bu qədər gec başlayır? Niyə Azərbaycana sərmayə yatırılmır? Niyə miqrasiya baxın, amara baxın. Yəni hə çox da qədəmə yetmir. Bu gün 1385-dən bu günə qədər 85-də, 90-da, 95-də 3 dənə gənə e, sərşumarı olub, gənə sayımlar olub. Bu 3 gənə sayımın nə şeyləri var, amarı var da İranın öz e, rəsmi saytlarında. Burada baxın, Yazd çölün ortasında bir şəhər. Çölün ortasında bir şəhər. Necə olur ki, miqrasiya alır. Hıh. -hı. Azərbaycan Bu qədər mənaəbəyi, bu qədər e, yeraltı qaynaqları, bu qədər insani güclər muhacir verir. İsfahan nəcr olur ki, alır, aldığı dedi, yəni gedilə bizimkilər orada fəhlə kimi işləyirlər. Niyə o alır, Kərəcal alır, Tehran alır? Azərbaycan, Zəngəcan, Ərdəbil, nə bilin, Mərağa, Azərşəhr, Urmiya, Səlməs, bunlardan niyə insanlar qaçır? Bunun Səbəbi, əgər desək sənayiləşmənin disoruşa bilərik. Dövlət niyə buralara, eee, sərmayə qozar eləmir? Yatırım niyə yapmır? Bunun siz çox gözəl bir nöqtəyə işarə etdiniz sözlərizdə biraz qabaq. Asimilasionun, asimilasionun dövlət əlində lap böyük bir əbzarıdır. Asimilasionun lap böyük bir əbzarıdır miqrasiya məsələsi. Çəkir o bölgələrdən başqa bölgələrdə bunları əridir. Bunların kimliklərini yox eləyir. Bunları bir şəkildə o toplumuna, o toplumun atlayeylərinə itəliyir və orada doğur. Bu hətta belə deyim, sadəcə Azərbaycan da deyil. Azərbaycan 1-ci sıradadır türklər. Bundan sonra Əhvaz gəlir, Sistan-Bələut Sistan gəlir, Türkmənlər gəlir, Küdlər gəlir. Yəni bütün etniq qrupları e, Azərbaycan başda olmaqla türklər başda olmağa bu insani məsələ ilə qarşı-qarşıya gəlir. Bizi dinlədiyiniz üçün təşəkkürlər. Bizə ən böyük dəstəyiniz hər halda bu podkastləri dinləyib və bu podkastı paylaşdığımız postun altında nəzərlərinizi yazmaq olacaqdır. Podkastları bəyəndisəniz paylaşmağı unutmayın. Zalimin çar olmuş qulağı eşidən